daha 13 kənd işğaldan azad olunub. Bu barədə Prezident İlham Əliyev öz Twitter hesabında məlumat paylaşıb. Belə ki, Xocavənd rayonunun Dolanar, Bünyadlı kəndləri, Cəbrayıl rayonunun Dağtumaz, Nüsüz, Xələfli, Minbaşılı, Veysəlli, Zəngilan rayonunun Vənədli və Mirzə Həsənli, Qubadlı rayonunun Zilanlı, Kürd Mahrızlı, Muğanlı və Alaquşaq kəndləri işğaldan azad edilib. Qarabağ Azərbaycandır. Oktyabrın 22-si gün ərzində və 23-nə keçən gecə cəbhənin Ağdərə, Füzuli, Hadrut, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivlikdə davam edib. Düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub. Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan silahlı qüvvələrinə ciddi zərbələr vurulub. Düşmənin bir neçə dayaq məntəqəsi dağıdılıb. Vacib ərazi və yüksəkliklər azad edilib. Bütün cəbhə boyu düşmənin əsas ehtiyatlarına, hərbi infrastrukturuna bərpa olunmayan zərər vurulub. Düşmən bölmələrində döyüş texnikası, silah və sursat, ərzaq çatışmazlığı mövcuddur. Düşmən qoşunlarının idarə edilməsi praktiki olaraq itirilib. Döyüş mövqelərini qorumaq üçün nizami ordu bölmələri çatışmadığından onların əvəzinə məcburi şəkildə toplanan mülki insanlar gətirilir. Məlum olub ki, Ermənistanın Tavuz və Sisiyan rayonundan Dağlıq Qarabağa gətirilmiş şəxsi heyət döyüşlərə girməkdən imtina edir. Fərarilik edərək mövqeləri tərk edirlər. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Daxili İşlər Nazirliyindən vətəndaşlara müraciət edilib. Şübhəli əşyalara toxunmayın. Ermənistan terror siyasəti yürüdən dövlət olaraq ayrı-ayrı vaxtlarda ölkəmizin ərazisində 30-dan çox terror aktı təşkil edib. Stat. Odur ki, gördüyünüz, rastlaşdığınız şübhəli əşyalara toxunmayın. Bu barədə dərhal 102 xidmətini və ya yaxınlıqda xidmət aparan polis əməkdaşlarını məlumatlandırın. Düşmənin məkirli olduğunu unutmayaq. Vahid məqsəd uğrunda günbəgün sıxlaşan cərgələrimizlə qələbə gününü daha da yaxınlaşdıraq. Qarabağ Azərbaycandır. Statın sonu. Oktyabrın 23-ü gecə saat 3-dən səhər saat 9-a dək Ermənistan Silahlı Qüvvələrinə məxsus 2 pilotsuz uçuş aparatı Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən aşkar olunaraq məhv edilib. Digər 2 pilotsuz uçuş aparatı isə xüsusi texniki vasitələrlə yerə indirilib. Karantin sərtləşdirilir. Gəncə, Yevlax, Mingəçevir, Lənkəran, Şəki, Şirvan şəhərləri və Göygöl, Samux, Sabirabad, Quba rayonları ilə yanaşı, Axstafa, Biləsuvar, Xaçmaz, İsmayıllı, Qax və Zaqatala rayonlarında da 24 oktyabr gecə saat 12-dən 26 oktyabr səhər saat 6-ya dək və 31 oktyabr gecə saat 12-dən 2 noyabr səhər saat 6-ya dək ictimai nəqliyyatın hərəkəti dayandırılır.